Bismillahirrahmanirrahim. Elhamdülillah ala nimeti tevhid ve salatu ve selam ala mebu'usi rahmeten lil alemin ve ala alihi ve ashabihi ve men tebiyehum bi ihsanin ila yevmiddin. Amma ba'd, mühterem Müslümanlar, ilk önce siz selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz Doktor Mahmud Tahhan'ın Teysir-u Mustalah-ül Hadis kitabının şerhini devam ettireceği inşallah Allah'ın izniyle. Geçen derslerimizde biz zayıf hadisin növlerinden bahsederken senedden, hadisin senedinden düşük olması sebebinden, yani senedinin kırık olması sebebinden merdud olan haberlerin növlerini götürmüştü ve biz qeyd etdik ki, dedi ki, senedinden düşük olan, yani senedi kırık olan hadislerin növleri iki kısma bölünür. Bunlardan birincisi zahiri düşük olanlar, yani aşkar zahiren düşük olması bilinenler, yani senedi kırık olması bilinenler ve ikinci növ gizli olarak, yani gizli olarak senedde, yani senedinin kırık olması bilinenler ve senedi zahiren düşük kırık olanlardan biz iki növünü götürmüştük. El-Muallak hadis ve El-Mürsel hadisi götürmüştü. İnşallah həmin qismlərdən olan, növlərdən olan hadislerin üçüncüsünü bugün götürəcək. Bu da El-Mudal hadisdir. Bundan sonra müəllif Doktor Mahmud Tahhan sözünə davam edərək demişdir ki, Fəlisən El-Mudal üçüncü qisim, hansı ki sənədin zahirən qırıq olmasına dəlalət edən növlərindən, dörd növündən üçüncüsü mudal hədis. Əvvələn tərifuhu, birincisi mudal hədisin tərifi. Hərf alif lügətən İsmu mef'ul min e'adalahu bimana e'yahu. Birincisi, elif harfi lügati manada mudal hadisin tarifi, mudal kelimesi, daha doğrusu e'adalah kelimesinden olan ismi mef'uldur ki, bunun da manası zayıf olan mənasını, şiddetli zayıf olan mənasını ifade edir. Bundan sonra müəllif modal hədisin istilahi tərifini qeyd edərkən demişdir ki, hərfu bə istilahən mə saqata min isnədihi isnəni fə əksər alə tivəli. Bə hərfi ikinci tərifi ki, istilahi şəri mənanı ifadə edir. Mudal hədisin, bu da bir hədisin isnadından iki nəfər və ya daha çox nəfərin ravinin düşdüyü hədisdir. Yəni qırıq olduğu, yəni bir hədisin sənədində iki və daha çox şəxsin, ravinin olmaması səbəbindən bu hədisə mudal hədis deyilir. Məsələn tabi-i tabi'in, yəni üçüncü nəsildən olan bir şəxs, məsələn hədisi rəvayət edir Peyğəmbər sallallahu aleyhi ve sellemdən, hansı ki məsələn o həmin isnadda nə tabi'in var, nə də sahabə var. Yəni iki nəfər hədisin sənədində düşüydü, qırıqdı və bu səbəbdən də belə rəvayətlər zəif hədisin növlərindəndir. Modal hədisin bu istilahi tərifi qeyd edilmişdir Ulumul Hədis kitabında 59-cu səhifədə və
Hafiz İbni Hecer Al-Asqalani'nin En-Nuhbetül Fikar kitabında 44. sayfədə qeyd edilmişdir. Bundan sonra müəllif sözünə devam edərək demişdir ki, Fəniyyən misaluh, ikincisi modal hədisə misal olaraq müəllif gətirmişdir və demişdir ki, Mə ravahul hakim fi marifət ulumul hədis bi senedihi iləl qa'nabi ən malik ennehu belagahu en ebe hureyre qale qale rasulullah sallallahu aleyhi ve sellem lil memluki ta'amuhu ve kisvetuhu bil ma'ruf ve la yukellef minel emeli illa ma yutiq qale el hakim hâza mu'dal en malik e'daleku hekeza fil muvatta. Müellif modal hədis üçün misal olaraq İmam Əl-Hakimin Mərifətü Ulumul Hədis kitabında rəvayət etdiyi Əl-Qanəbinin Qanəbidən olan Malikdən rəvayət etdiyi isnadını gətirmişdir. Demişdir ki, ona gəlib xəbər çatmışdır ki, bəs Əbu Hüreyrə demişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, yiyəcəyi və geyəcəyi şeylər qulun haqqıdır. Yəni qul olan, qul halında olan qulun haqqıdır və ona da yalnız gücü yetən işlər tapşırılmalıdır. Yəni gücü yetəndən artıq, yəni gücü yetməyən, yəni əməl etməsi mümkün olmayan işlər ona tapşırılmamalıdır, əmr edilməməlidir. Müəllif bu hədisi gətirmişdir və demişdir ki, qal əl-hakim, demişdir ki, İmam əl-hakim demişdir ki, bəs bu hədis İmam Malikdən rəvayət olunan mudal hədisdir. Onu bu cür Muvatta kitabında mudal olaraq rəvayət etmişdir. İmam əl-hakim Mərifət-i Ulumul Hədis kitabı 46-cı səhifədə bunları qeyd etmişdir. Bundan sonra bu hədisi şərh edərkən müəllif demişdir ki, Fəhəzəl hədis mu'dal liənnəhu saqata minhu isnəni mütəvəliyəni beynə Malik və Behureyrə və qad urifnə ənnəhu سقط منه اثنان متواليان من رواية الحديث خارج الموطا هكذا أن مالك أن محمد بن عجلان أن أبيه أن أبي هريرة. Müəllif demişdir ki, bu hədis mudal hədisdir. Çünki onun sənədindən İmam Malik ilə Əbu Hüreyrənin arasında ard-arda İki nəfər düşmüşdür. Yəni zənciri, rəvayətin sənədinin zənciri qırıqdır və orada olması gərəkən iki nəfər həmin hədisin sənədindən düşmüşdür. Bu səbəbdən də həmin hədis müəllifin dediyinə görə mudal hədis adlanır. Və bundan sonra müəllif qeyd edir, demişdir ki, və biz artıq bilirik ki, əgər bir hədisin rəvayətindən, sənədindən ard-arda iki nəfər düşmüş olarsa, artıq bu rəvayət mudal hədisdir və bu, necə ki, bunu Muvatta kitabının təxric etmişdir. Bu cür, yəni İmam Malik Muvatta kitabında bu cür rəvayəti zikr etmişdir və rəvayətdə deyilir ki, İmam Malikdən, o da Muhammed İbni Əcləndən, o da atasından, o da Əbu Hüreyrədən bu rəvayəti rəvayət etmişdir. İmam Əl-Hakim Mərifət-i Ulumul Hədis kitabı 47-ci səhifədə bunları qeyd etmişdir. Bundan sonra müəllif demişdir ki, Fəlisən hukmu, üçüncüsü mudal hədisin hökmü. Əl-Mu'dal hədisun dayif və huvə əsvə hələn minəl-mürsəl vəl-münqati
Müellif demiştir ki, mudal hadis zayıf hadisten zayıf hadis sayılır ve zayıf hadisin növlerindendir ve o hal itibarıyla mürsel ve münqati hadisten daha ağır, daha pis durumdadır. Çünkü neden bu sebepten? Yani bu sebepten ki onun senedinden ard arda iki nefer veya daha çok düşmüş olur. Bunu qeyd etmişler El-Xatibul Bağdadi El-Kifaya kitabında 21. sayfada ve İmam Es-Suyuti Tedribur Ravi kitabında 1. cild 295. sayfada bunu qeyd etmişler ki, bəs modal rivayet, modal hadis hal itibarı ile mürsel ve munqati hadislerden daha şiddetli, zayıflı taşıyır. Bundan sonra müellif sözüne devam ederek demiştir ki, ve zalika li kesretil mahsufin min el isnad ve hadal hukm alal mu'dal bi icma'il ulema. Müellif demiştir ki, bunun da böyle olması, yani mudal hadisin mürsel ve munqatiden daha beter, daha pis durumda olmasının sebebi həmin hədisin isnadından iki, dediğimiz kimi iki veya daha çox şəxsin, ravinin hədisin sənədindən düşməsidir və mudal hədisə bu hökmün verilməsi alimlərin icması ilə sabitdir ki, yəni mudal hədis zəif hədisdir və ya mudal hədis zəif hədisin növlərindən biridir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, Rabiyən İctimauhu məbədi suveril muallaq. Müəllif demişdir ki, dördüncüsü modal hədisin bəzi hallarda, yəni muallaq hədisin surətləri ilə, yəni muallaq hədis ilə cəm olması, yəni bəzən onunla, yəni bir hədisə həm müəlləq və həm də mudal hədis hökmünün qoyulması mümkündür. Bu, yəni bir hədisdə iki hökmün cəmləşməsindən söhbət gedir və sözünə davam edərək müəllif demişdir ki, İnnə beynəl mu'dali və beynəl müəlləq umumən və xüsusən min vəchi, şübhəsiz ki, mudal hədis ilə müəlləq hədis arasında ümumi və xüsusi amillər vardır və bu da aşağıdakı surətdə, aşağıdakı üzdəndir. Və müəllif sözünə davam edərək demişdir ki, hərf alif fə yectəməul mudal məəl müəlləq fi surəti vahidə və hiyə idə xuzifə min mebdai isnadihi raviyani mutavaliyani fahuwa mu'dal ve muallak fi en vahid. Müellif sözüne devam ederek demiştir ki, elif harfi birincisi mudal hadis muallak hadis ile bir surette cemleşir ki, bu da eğer hadisin senedinin başlangıcından ard arda iki ravinin həzf olunması, yəni düşməsidir. Yəni sənəddən atılmasıdır və ya qeyd olunmamasıdır. Və bu zaman həmin hədis həm mudal, həm də müalləq hədis olmuş olur. Yəni bir hədis eyni anda iki hökmə şamil edilmiş olur. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, hərfu bə və yufəriqəhu fi surətəyin, bə hərfi ikincisi, iki surətdə isə, iki halda isə müəlləq hədis ilə mudal hədis fərqlənmiş olur, ayrılmış olur. Bunlardan da birincisi, əvvələn, idə huzifə min vasatil isnədi, raviyyəni mutəvəliyyəni fəhvə mudal və leysə bi muallaq.
Birincisi, müellif demiştir ki, eğer hadisin senedinin ortasından ard arda iki ravi düşmüş olarsa, zinciri kırık olmuş olarsa, bu halde hemen hadis mudaldır, lakin muallak değildir. Ve ikincisi, saniyen, اِذَا هُزِفَ مِنْ مَبْدَيْلِ اِسْنَادِ رَاوٍ فَقَدْ فَهُوَ مُعَلَّقْ وَلَيْسَ بِمُعْدَالِ. Ve ikincisi, kısım hansı ki, o halda muallak hadis ile mudal hadis fərqlənmiş olur, ayrılmış olur. Bu da hadisin isnadının evvelinden bir ravinin həzf edilməsi veya düşməsidir ki, bu halda həmin hədis müəlləq hədisdir və mudal hədis deyildir. Bu da onu ifadə edir ki, bu iki halda, yəni bir hədisin həm müəlləq və həm mudal hədis olması mümkün olmur və hədisin yəni növləri fərqlənmiş olur. Amma yuxarıda qeyd etdiyimiz növdə isə, əgər hədisin əvvəlindən iki ravi ard-arda düşmüş olarsa, bu zaman həmin hədis həm müəlləq və həm də mudal hədis sayıla bilər. Bundan sonra müəllif sözünü davam edərək demişdir ki, xəmisən min məzannil mudal. Beşincisi, mudal hədisin mənbələri hansı ki orada həmin hədislər çoxdur. Müəllif sözünə davam edərək demişdir ki, yəni qala Suyuti min məzannil mu'dal vəl munqati vəl mursəl hərfu alif kitab-u sünən li Seyyid ibn Mənsur və hərfu bə müəllifət ibni əbid dünya. Müəllif demişdir ki, İmam Əs-Suyuti demişdir ki, mu'dal və munqati və mürsəl hədislərin mənbələri hansı ki orada bu rəvayətlər çoxluq təşkil edir. Əlif hərfi birincisi Səyid ibn Mənsurun Sünən kitabı və ikincisi də İbn Əbi Dünyanın yazdığı kitablarda bu rəvayətlər mövcuddur. İmam Əs-Suyuti Tədribur-Ravi kitabı 1-ci cild 214-cü səhifədə bunları qeyd etmişdir. Beləliklə bu dərsimizdə müxtəsər olaraq bir hədisin sənədindən düşmə, qırıq olması səbəbindən zahir olan növlərindən üçüncüsünü götürdük. Bu da mudal hədisdir. Hansı ki onun sənədinin ortasından ard-arda iki və ya daha çox ravinin düşməsi ilə həmin hədis mudal hədis olmuş olur. Və sonda uca Rəbbimiz Allaha həmd sənə edirəm və Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellemə, onun əhli beytinə, bütün sahabələrinə və qiyamətə qədər gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.